Son illər ölkəmizin ən uzqar bölgəsində belə müasir tələblərə cavab verən məktəblər inşa edilib. Bu təhsil ocaqları ən son texniki avadanlıqlarla təmin olunub. Proses ilbəil daha da sürətlənir. Ancaq indi haqqında danışacağımız Yevlax rayonunun Bəydilli kəndində vəziyyət fərqlidir. 500 nəfər əhalinin yaşadığı bu kənddə məktəb var. Amma gəlin anmasın əməkdaşımız Nikbin Qasımlının kənd sakinlərinin müraciəti əsasında hazırladığı video materialdan öyrənək. Yevlax rayonunun Bəydili kəndinin sakinləri övladlarının təhsil sarıdan çətinliklərlə üzləşdiklərini deyirlər. Sakinlərin sözlərinə görə kənddə yalnız bir ibtidai məktəb var və həmin məktəbi 4-cü sinifə qədər oxuyub bitirən şagirdlər təhsillərinin davamı üçün qonşu kəndlərə və yaxud Mingəçevirə üst tuturlar. Problem təkcə bununla bitmir. Belə ki, bəzi qonşu kəndlərə gedən uşaqlar Mingəçevir xaldan arasındakı əsas yolu keçmək məcburiyyətində qalırlar. Bu da öz növbəsində onların həyatı üçün hər an təhlükədir. 4 sinifi burada oxuyurlar, ondan sonra çox çətinlik çəkirlər. Gülövşə kəndinə getməlidirlər oxumağa. Elə uşaq var Gülövşə kəndinə gedir, eləsi var Mingəçevir şəhərinə gedir. Əksəriyyət uşaqlar da getmirlər. Məktəbimiz 4 illikdir. Uşaqlarımız 4 ildən sonra düşür bax bu yollara. Kənd, tras yol var, maşın keçən yol var. O yüzə keçirlər, bədbax bir hədisədir, gəldi uşağın başına gəldi. Nə qaracaqın? Valla 3 uşaq deyir, qalıb. İkisi elə çıxıb buradan qalıb eləcə. Oxuya bilmir. 3 dənə qızım var. Ondan sonra məktəbimiz 4 illikdir. Hara gedəcək, nətər olacaq. Xaldana getsin, yoxsa Gülövşəyə getsin. Yolda, izdə, hər yerdə trastdır, maşın var. Nə qıracaq biz? Qeyd edək ki, Bəydili kənd ibtidai məktəbi 2008-ci ildə tikilərək kənd sakinlərinin istifadəsinə verilib. Məktəbdə 4 sinif otağında 33 şagird təhsil alır. Çəkiliş aparan zaman sinif otaqlarında istilik sisteminin olmaması və döşəmələrin yararsız vəziyyəti diqqət çəkdi. Mövcud duruma aydınlıq gətirmək məqsədi ilə üz tutduq Yevlax şəhər təhsil şöbəsinə. Metodiki mərkəzin direktoru Xalədin Niftəliyevin sözlərinə görə kənddə kadr çatışmazlığı və şagird sayının az olması səbəbindən Bəydili kəndində tam orta məktəbin açılmasına Təhsil Nazirliyi tərəfindən icazə verilmir. Məktəb zəif bir kontingentə malik olan məktəbdir. Valideynlər haqlıdır. Onlar tələb edirlər ki, doğrudan da biz burada məktəb binasına uyğun olan, tutaq ki, ümumi orta məktəb yaxud da tam orta məktəb açmaq niyyətindədir. Bu məsələ dəfələrlə qaldırılmışdır. Lakin məktəbdə kontingent çatışmazlığı var. İstər şagird kontingenti, istərsə də kadr çatışmazlığına görə biz bu burada tam orta məktəb yaxud da ki, ümumi orta məktəb aça bilməmişik. Adı çəkilən kəndin ibtidai məktəbinin sinif otaqlarının vəziyyətinə gəlincə isə Bəydili məktəbində problemlər də mövcuddur. Bu mənada ki, məktəb istilik sistemi normal işləmir. Məktəbdə 2008-ci ildə tikilməsinə baxmayaraq döşəmələrdə çökmə var. Bu məsələlər barəsində biz yerli icra hakimiyyəti və Təhsil Nazirliyi qarşısında məsələlər qaldırmışıq, yaxın vaxtlarda öz həllini tapacaqdır. Onu da xatırladaq ki, Yevlax şəhərinin 1 və 2 saylı, Aran qəsəbəsindəki 2 saylı tam orta məktəbləri və Salamabad kənd məktəbi üçün yeni binalar tikilib, istifadəyə verilib. Həmçinin bir çox məktəblər cari və əsaslı təmir edilib. Nikbin Qasımlı, Nigar Mustafayeva, Şaban Cəfərov, LTV, Bəydili.